Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Audiovizual Şura 2024-cü ilin 9 ayı ərzində aparılan monitorinqlərin nəticəsi olaraq televiziya və radio kanallarının efirində 9 ciddi pozuntu faktı aşkarlayıb. Həmin faktlara görə yayımçılara bir ümumi açıqlama ilə tövsiyə xəbərdarlıq, elektron siqaret reklamları ilə bağlı bütün yayımçılara bir rəsmi xəbərdarlıq, erkən nikahın təbliğinə görə Baku TV ya olunmuş, 4 yayımçının proqramlarının yayımı müvəqqəti dayandırılan, ayrı seçkiliyin təbliğinə görə MTV 8 saat müəllif hüquqlarını pozduğuna görə ATV, ARABA və ARABA Günəş Hərəsi 3 saatlıq 3 yayımçıya qarşı protokol, Səhiyyə TV də reklamda müvafiq lisensiya məlumatlarının verilməməsinə görə 2 protokol. ETV də 18 kateqoriyalı məzmunun 6.00-23.00 aralığında verilməsinə görə bir protokol tərtib olunaraq məhkəməyə göndərilib. Bundan başqa, texniki xəta səbəbindən yaranmış pozuntular da olub ki, bura səhər efirində dövlət himninin səsləndirilməməsi 5 fakt, reklam yayımı ilə bağlı 62 fakt, sponsorluqla bağlı 38 fakt, dövlət dili ilə bağlı 3 fakt, məhkəmə qərarı olmadan hər hansı şəxsin günahkar adlandırılması ilə bağlı 2 fakt, hüzn günü ilə bağlı 4 fakt, texniki pozuntular daxildir. Belə pozuntular qeydə alınan kimi həmin yayımçılara bildirişlər göndərilib və xətanın aradan qaldırılması təmin olunub.